Ey qara bal varlığım, həyatımdır bey, ağdan bir gözümdür, bərdə bir gözüm. Ey qara bal varlığım, həyatımdır bey, ay şərif Cəbrayıl bir gözümdür, zəngilan bir gözüm. İki sözüm var sana, İki sözüm varsa sadala verim. Biri ilk sözümdür, biri son sözüm. Cəbrayıl bir gözümdür, qubaqlı bir gözüm. Ya Rəbbim çin eylə, gəl arzuları kəsmə kərəminə, atadan anadan. Ceyhun bəylə, Nigar xanımın ayazır, ay Süleyman, ay Eldəniz. Toyunu görmə, Şərifin Saadət xanımın, Lətfin xanımı ilə arzuları yoldur başdan bilə. Kaş ata yolanı evlat toyunda, bugün xeyr duasına gəldiyimiz şərif kimi qonaq qarşılasın, xoş gəldin desin. Ata yolanın qazandığını oğlan qız toyunda qonaqlar yesin. Deyirəm qoyana yolanı toy xonçasına, ah canım, ey, ay, qoyana yolanı toy xonçasına, mənim Saadət bacım, Şəlalə bacım kimi qırmızı lentləri bağlayan görə, ana yolanları təhbir cədəfə bağzalı səsinə, ağlayan görə deyirəm, nə yalan dostların məkanı səri köyü yar olaydı. Nə olaydı, ay şərif dostların məkanı, bax belə səri köyü yar olaydı. Nə ürək edəydi, təşvişlə göz intizar olaydı. Hər otarda toy bir saati bürüyəydi kəyatı, tazəsiz gözəl bayatı kaman ilə tar olaydı. Demirəm çox Ceyhun bəyimizin ola beş qızı beş oğlu, hamısı gözəl sənətkar, bizi də biri də bizim kimi nəğməkar olaydı. Dedilər ay Oxtay müəllim, ay Azər müəllim, bu yarzular mənə bəxtə versin. Dedilər bu yarzular mənə bəxtə versin. Dedim mənə bəxtə ver deyənlər, dedim mənə bəxtə ver deyənlər, kaş, kaş özü bəxtiyar olaydı. Ay, aman, aman, ey, aman, ey. Ay, kəşliyin lalasına, dən səftin balasına. Ay, şərif balaman, mən qurban olum, balam da balasına. Əzizinə bacama, əzizinə bac almaz, dost dostundan borc almaz. Deyirəm ay şərif, ay lətif qardaşım, övladlar vəfalı olsa ata, ana qocalmaz. Özümü odlara vurdum, övlad üçün yuva qurdum, məclis qurdum. Oktay müəllim də deyir, Süleyman müəllim də deyir, ata yurdum, ana yurdum, bir Azərbaycandır balam, bir Azərbaycandır balam. Nigar adlı gəlin köçür bu axşam, qohum əqrəbəsi ilə halal ümmət eyləsin. Bugündən ay şərif, ay Saadət bacı, Nigar balozun
öz evi, öz eşiği yaranır gərəkdir Ceyhun bəyin ocağına adət eyləsin. Oturmağı pünhan, durmağı pünhan ağlama ay şərif. Mən də çox ağladım, amma belə olmalıdı qardaşım adətdir eldən. Oturmağı pünhan, durmağı pünhan, qaynatası lətif kişiyə, qaynanası Şəlalə xanma desin can. Sevdiyi Ceyhunla nigar balamız olsun mehriban. Allah Allah Allah, Allah Allah, nigarı Ceyhunla xoşbəxt eləsin. Nə gözəl canın musiqi səsi. Gözəl ucalır musiqi səsi, ana kürşanlıq evində. Nigar balamıza, Ceyhun balamıza Bakıdan gəldi Eldəniz, Mingəçevirdən Oktay, Azər Süleyman tərif eylədi. Bax belə dört dənə el xanəndəsi. Ayə, bura gələnlərin Allah belə toy gecəsi. Azər deyir, Oktay deyir, Süleyman deyir, Eldənizlər hamının balasına qismət eyləsin, nigarı Ceyhunla xoşbəxt eləsin. Cəbbarın xanın səsi, bülbülün xoş tələnəsi. İnşallah, inşallah Qarabağda yox olsun, Qarabağda yox olsun. Hay bax, hay, hay.